Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Nəzakət Teymurova ilk dəfə bacıları ilə efirə çıxıb. Axşam az xəbər verir ki, xanəndə bacısı Nərgiz və Həqiqətlə Zaurla Günaydın proqramında qonaq olub. Teymurova bildirib ki, 6 bacıdılar. Bacılardan biri dünyasını dəyişib. Nərgiz müğənnilik etdiyini, hərdən el şənliklərinə qatıldığını söyləyib. Söz gedən görüntüləri sizlərə təqdim edirik.